Novxanı kəndində şair, bəstəkar Cəlal Qurbanovun sahibsiz itlərin hücumuna məruz qalmağı ilə bağlı jurnalist Hacı Nuran özünün Instagram səhifəsində şərh yazıb. Nuran hadisənin görüntülərini də yayıb. Xəbər məni çox üzdü. Nəğməkar şair, Yazıçılar Birliyinin üzvü, Prezident təqaüdçüsü, Fireland Production'ın rəhbəri, xeyriyyəçi Cəlal Cavanşıroğlu Qurbanovun xəsarət alması çox pis xəbər oldu. Sevmirəm dostların xəstəlik xəbərlərini nə almağı, nə paylaşmağı. Amma həyatdır, heç kim heç nədən suğurtalanmayıb. Eynən Cəlalda. Baş verən hadisə çox təəssüf doğurur. Onun vəziyyətinin ağır olması mənə çox pis təsir etdi. Onun üçün əlimdən gələn ancaq dualarımdır. Çünki Cəlal Qurbanov xəstə yatağında deyil, ayaqda olmağa layiq oğuldur. Cəlal Qurbanov yüzlərlə şəhid övladının mənəvi atası olduğu halda bugün onun övladları atam üçün dua edin deyirlər. Tanrı onu balalarına bağışlasın. Bir məqama da çox təəssüflənirəm. Dostumun belə ağır anında yanında deyiləm. Buna da çox üzülürəm. Cəlal Qurbanov özü çox diqqətçili insandır. Kiminsə xəstəlik xəbərini eşidən kimi birinci orada olan adamdır qardaşım. Amma təəssüf ki, mən də səhhətimlə bağlı xaricdəyim və bu məqamda ona mənlə də olsa dəstək ola bilmirəm. Gücüm tək dualarıma çatır. Mənim əziz qardaşım, yastığın yüngül olsun. Tanrı səni xəstəxana çarpayısı ilə sınamasın. Dua edək deyə o qeyd edib. Xatırladaq ki, Cəlal Qurbanov hazırda Bakıdakı xəstəxanalardan birinin reanimasiya şöbəsindədir və vəziyyətinin ağır olduğu deyilir.